Salam əziz dostlar. Əvvəlki iki dərsimizdə biz gözlərin rənglərinin dəyişməsi üçün müxtəlif metodlardan istifadə etdik. Bugünkü gözün rənginin dəyişdirilməsi üçün həsr olunmuş dərs də kifayət qədər öz orijinallığı ilə seçilir və demək olar ki, bütün istifadəçilər bunu tətbiq eləyə bilər. Bunun üçün biz Photoshop proqramında fayl menüsünə daxil olub Open əmrini seçirik. Açılan eyni adlı dialog pəncərəsindən nümunə üçün biz şəkil götürürük və Открыть düyməsini sıxırıq. Qarşımızda hər hansı bir foto təsvir var və bu foto təsvirdə biz gözlərin rəngini dəyişməliyik. Diqqət eləyək ki, qızın gözlərinin rəngi kifayət qədər özünə məxsus orijinallığı ilə seçilir. Biz də çalışacağıq ki, bu sifətə yaraşan istənilən hər hansı bir şabalıdı göz rəngini bura tətbiq eləyək. Bunun üçün əvvəlki dərslərimizdən bizə tanışdı. Bunun üçün Quick Mask rejiminə daxil oluruq və bu rejimi seçən zaman avtomatik layer panelində background hissəsi göy deyil, bozarır, yəni bu rejimin əlamətini bildirir. Tab düyməsini sıxmaqla biz digər panelləri də ləğv etmiş oluruq və brush alətini B düyməsini sıxmaqla biz konkret olaraq müəyyən bir bəbək hissəsindən seçili sahə yaradırıq. Bunun üçün biz sol düyməni sıxmağımız sadəcə kifayətdir. Bir qədər bu aləti işlədərkən incə işlətmək tövsiyə olunur. Yəni, konkret olaraq müəyyən bir sahələri biz çox rahat və səliqəli şəkildə silməliyik ki, bizim nəticəmiz orijinala daha yaxın olsun və yaxud da bənzəsin. Biz alətin ölçüsünü böyüdürük. Yəni, demək olar ki, alət kiçik idi və bu bizim bir qədər vaxtımızı alacaqdır. Buna görə də biz alətin ölçüsünü lazım hissələrdə böyütməliyik ki, seçim sahələri bir qədər genişlənsin və böyüsün. Diqqət edin, biz sildikcə qara olan hissələr silinir, lakin bu rejimin əlamətidir. Demək olar ki, bütün alətlər bu rejimdə əvvəlki dərslərində qeyd etdiyim kimi eyni qaydada işləyir. Biz dərhal gözün digər hissəsini, diqqət edin, bu hissə bir qədər seçilməmiş qaldı. Biz dərhal gözün digər hissəsinə keçirik və eyni qayda ilə də buradakı olan hissələri biz seçirik. Qırmızı hissə bu deməkdir ki, həmin hissələr bilavasitə seçilir. Əgər biz seçdiyimiz sahələrdə hər hansı bir səhv nöqsan buraxarıqsa, onda bunu çox rahatlıqla, çox asanlıqla elə bu rejimin kömək ilə düzəltmək mümkündür. Və qalan hissələri biz rahatlıqla bu alətin kömək ilə, yəni sol düymə sıxlı vəziyyətdə silinir. Diqqət etsək, görərik ki, seçim zamanı bir balaca yanlışlığa yol vermişik. Yəni, bu hissə artıq müəyyən gözün hissəsinə düşür. Ona görə də biz buradan rəng rejimi dəyişib və elə həmin aləti çıxartmadan bu sildiyimiz hissəyə geri qayıdırıq və yenidən həmin qara rejim seçilir və bu hissəni çox səliqəli şəkildə yerinə yetiririk. Və şəkli ümumilikdə balacalaşdırıq. Bizə lazım olan hissələr seçildi. Quick rejimi yenidən geriyə qaytarılır, yəni adi rejimə seçilir. Inverse edirik ki, şəkildə olan qalan hissələr seçilməsin, yalnız göyün bəbəyi hissəsi seçilsin. Burada tətbiq edəcəyimiz əməliyyat ilk növbədə layerin yaradılması olacaq. Bizə artıq əvvəlki dərslərdən tanışdır. Layeri yaratmaq üçün klaviaturada Ctrl-Shift-N düyməsi sıxılır. Açılmış layerə ad da verə bilərik, verməyə də bilərik. Məsələn, deyək ki, biz ad verdik, yazdıq bura göz və OK düyməsi sıxdıq. Beləliklə, göz adı altında bir layerimiz yarandı və bu layeri hər hansı bir rənglə doldurmalı. Deyəsəz, bizim nümunədə biz tünd şabalatı bir rəng seçmişik. Əlbəttə, rəngi seçmək üçün bu xüsusi göy qurşağı deyilən bir balaca düzbücaqlı sahədən rəng götürə bilərik və buradan da ixtiyari bir rəngi sol düyməni sıxmaqla təsdiqləyə bilərik. Məsələn, bizim nümunədə deyək ki, seçdik tünd şabalıdı rəngini, yəni tünd palıd rəngi və OK düyməsindən təsdiqlədik. Həmin rəngi bu sahəyə doldurmağımız lazımdır. Bunun üçün doldurmaq üçün Alt Backspace düyməsindən istifadə edirik. Gördüyümüz kimi gözün seçdiyimiz hissələr göstərilən rənglə doldu və bundan sonra tətbiq edəcəyimiz növbəti əməliyyat layer panelində olan rəng rejimlərini dəyişməkdir. Biz nümunə olaraq soft light seçəcəyik və diqqət edin, soft light seçdik və Ctrl düyməsini sıxsaq,
bizim gözümüzün rəngi, yəni şəkildə olan gözün rəngi dəyişdi. Yəni daha maraqlı, daha bir qədər tünd rəng alındı. Əlbəttə soft light'ı biz normal olaraq qaytarsaq əvvəlki formaya qayıdır. Bundan başqa məsələn burada bir qədər rəng rejimlərindən gəlin oynayaq. Hard light seçilərsə bir qədər də tünd alınır. Yəni bu zövqümüzə uyğun olaraq seçilmir. Yenidən qaytarırıq normala və Linear light seçilərsə bir qədər fərqli rəng alınır. Yəni belə göz rəngi demək olar ki, praktikada yoxdur. Lakin bu Photoshop proqramı bir qədər fərqlidir. Normal rejimi yenidən qaytarılır. Burada məsəl üçün deyək ki, Vivid light seçilərsə bu da həmin rəng formasını bizə təklif eləyir. Elə bizim seçdiyimiz soft light demək olar ki, praktikaya uyğundur və daha çox originala uyğundur. Dərsimiz bura qədər. Çox sağ olun ki, dinlədiniz və ən əsası bu tapşırığı siz özünüz əyani tətbiq eləyin və inanıram ki, effektini %100 görəcəksiniz. Təşəkkür edirəm.